İzleyicilerimiz elit binada çok güzel yerde böyle bir binada mənzil çekip təqdim edeceğim. Daxili kreditle videonun sona kadar izleyin. Değerli izleyicilerimiz, daxil olduq mənzilimize. Bura mənzilimizin giriş hissəsidir. Girişdə solda sanuzel yerleşir. Üzbəüzdə yataq otağı. Mənzilimiz daxili kreditle satılır qeyd etdiyim kimi. Yarı faizini ödüyorsunuz, yarı faizi de 24 ay ödeme şartıyla satılır. 2 otağa düzelme mənzildir, 51 kvadratdır. 28 bin ilkin ödənişidir, aylık 1167 manat, 24 ay müddətinə mənzilin ümumi değeri 56 bin manatdır. Əlaqə saxlayın, gəlin, baxın, notarial qaydada rəsmi şəkildə alıq-satıq olunur. Sağ olun.